Şəmkirdə Heydər Əliyev və Azərbaycanda Milli İntibat Dövrü adlı ilmi praktiki konferans keçirilib. Ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunmuş tədbir Ulu Öndərin adını olan mərkəzdə hazırlanan sərgiyə baxışla başlayıb. Xalqın adamı Ulu Öndər Heydər Əliyev filmi nümayiş olunub. Azərbaycanın çağdaş tarixinin Milli İntibat Dövrünün ümumili liderin adı ilə bağlı olduğu vurgulanıb. Dahi rəhbərin indiki və gələcək nəsillərə örnək ola biləcək fəaliyyət nümunəsi ölkəmizin davamlı inkişafı üçün siyasi məktəb mirası qoyduğuna diqqət çəkilib. Əsası Ulu Öndər tərəfindən qoyulan müstəqilliyin əbədi, dönməz və sarsılmaz olduğu vurgulanıb. Həmçinin Heydər Əliyevin adı ilə bağlı olan ölkə həyatının bütün sahələrin paralel və dinamik inkişafının bugün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyi qeyd edilib. Ölkədə keyfiyyətcə yeni mərhələdə milli inkişaf prioritetlərinin düzgün müəyyənləşdirilərək insan kapitalının gücləndirilməsi yönümündə atılan addımlardan danışılıb. Özellikle diğer tipi İran ve Türkiye ile alakalı yaratılır. Arazi Partisi Teşkilatı'nın sədri. Onun için de bu meselelerden